Əməkdar artist Nüşabə Ələsgərli Şəkiyə yollanıb. Axşamazın məlumatına görə, müğənni gəzintidən fotolarını Instagram səhifəsində paylaşıb. Şəkillərdə Ələsgərlinin həyat yoldaşı Rıza bəy, aktyor Allahverdi Yolçuyev də yer alıb. Müğənni bildirib ki, Şəkiyə getmələrinin səbəbi Cümhuriyyətin 100 illiyinə həsr olunan tədbirdə çıxış etməkdir. Eurovision təmsilçilərimizdən olan Safra Əliyeva yeni fotosunu paylaşıb. Axşamaz xəbər verir ki, Safra uşaq ikən çəkilmiş şəklini izləyiciləri ilə bölüşüb və şərh bölməsini bağlayıb. İfaçının fotosu bir saatda mindən çox like toplayıb. Müğənni Rüfət Axundov yeni avtomobili ilə fotosunu sosial şəbəkədə paylaşıb. Axşamazın məlumatına görə, maşın kolleksiyası olan sənətçi bu dəfə də köhnə Sovet avtomobili Moskvi çalıb. Rüfətin maşınındakı bahalı 90RA333 dövlət nömrə nişanını da diqqət çəkib. Sənətçi ad və soyadının baş hərflərini seçib. Qeyd edək ki, Axundovun Kalinwagen və Range Rover markalı maşınları da var. Miss Millennium gözəli Validə Abbasova ad gününü qeyd edir. Axşamazın məlumatına görə, keçmiş model özəl gününü İtaliyanın Ischia və Capri adalarında keçirir. Abbasova istirahətdən şəkillərini Instagram səhifəsində paylaşıb. Rapper Elşad Xose ondan sonra proqramına qonaq olub. Axşamazın məlumatına görə, sənətçi efirdə heç bir mahnı səsləndirməyəcəyini bildirib. Çoxdandır yeni mahnı yoxdur, işlər var, yarımçıqdır. Yeni mövsümdən biz də başlayacağıq. Onda efirdə çox oxuyacaq. Aparıcı əməkdar artist Əkbər Əlizadə təkid etsə də, Elşad köhnə mahnılarını da oxumaqdan imtina edib. Xalq artisti Mələkə Sadovanın Qızı Gülərlə Yay istirahəti davam edir. Amerikaya yollanan aktrisa orada çəkilmiş şəkillərini tez-tez izləyiciləri ilə bölüşür. Fotolardan biri daha çox diqqət çəkib. Belə ki, aktrisa dollar tortu olan şəklini hesabında yerləşdirib. O, özü də tortu görərkən təəccübləndiyini bildirib. Şərh bölmələri bağlı olan fotolar sosial şəbəkə istifadəçiləri tərəfindən bəyənilib. Rejissor Kənan MM ilə ailəli olan müğənni Aygün Mahmudova efirə həyat yoldaşı ilə çıxmamağının səbəbini açıqlayıb. Axşamazın məlumatına görə, sənətçi 5-5 verilişində bildirib ki, özü bunu çox istəyir. Əvvəl Kənan mənimlə efirə çıxırdı, indi yox, istəmir bir verilişə gələk. Mən çox istəyirəm, amma alınmır. Qeyd edək ki, Kənan və Aygün cütlüyünün 3 övladı var. Aparıcı Azər Zahid sosial şəbəkədə qızı ilə videosunu paylaşıb. Vegas xəbər verir ki, Azər tez-tez qızı Diləklə Instagramda videolarını paylaşır. O, bu dəfəki videoya yenə hoqqa çıxarır. Didoşun bu il məktəbə gedəcək. Kim məktəb ləvazimatları alıb? Yoxsa hələ tezdir? Çoxdandır görmürəm ürəyimi. Ata sənin üçün darıxıb şərhini yazıb. Aparıcı və aktrisa Mələk Heydarova sosial şəbəkədə paylaşımları ilə müzakirə olunmağa davam edir. Oxaz xəbər verir ki, aparıcı bu dəfə evdə çəkdirdiyi şəkillərə görə tənqid ədəf olub. Belə ki, izləyicilər onun oturuş şəklini düzgün qiymətləndirməyərək Heydarovanı tənqid ediblər. Yüzlərlə izləyici rəy alan Mələk isə tənqidlərə fikir verməyib. Meyxanaçı müğənni Samirə Yusuf qızı qalmaqallı açıqlamalar verib. Yenicə ağaza danışan Samirə, şov-biznes aləmində olan bəzi sənətçiləri yıxıb sürüyüb. Bəzi xanım müğənnilər efirə çıxıb qeyri-səmimi açıqlamalar verir ki, ay mənim həyatımda heç kim yoxdur, sevmirəm və s. Yalan danışırlar. Ya mərd-mərdanə olanı etiraf et, ya da heç olmasa sus, danışma. Xalqın gözündən pərdə asa bilməzsən. Onsuz da bilən bilir, ucqar rayonlarda kimsə sənin həyatından xəbərsiz ola bilər. Amma hamı bilir ki, səni hansı kişi saxlayır. Ap əvvəllərdən belə şeylər olub. Arvadı ola-ola başqasının ərini əlindən alıb, zorla özlərini arvad ediblər. Həmin kişinin də arvadı blokda gəlib həmin qadını çırpıb. Aparıcı Firuzə Cəlilova arıqlaması ilə sosial şəbəkə izləyicilərini çox təəccübləndirib. Akuda Bias xəbər verir ki, bir müddət əvvəl bədən şəkilləndirməsi əməliyyatı keçirən aparıcı incə bədən quruluşu ilə sosial medianın gündəmindən düşmür. Məsələ ilə bağlı Firuzə Cəlilova ilə əlaqə saxlanılıb. Aparıcı saytda özəl açıqlamasında bunları deyib. Bildiyiniz kimi, may ayında bədən şəkilləndirməsi əməliyyatı keçirmişəm. Yəni, bədənimin ayrı-ayrı hissələrində artıq deyilərdən qurtulmuşdum. İndi isə kökəlmək istəmirəm və buna görə iştahkəsizci dərmanlar qəbul edirəm. Çoxlu su içirəm, gündə bir dəfə yemək yeyirəm və
əsasən dəniz məhsullarına üstünlük verirəm.